Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ermənistan hazırda özünə yol axtarır və Azərbaycana qarşı bir təsir, təzyiq imkanı əldə etmək istəyir. Ermənistan sərhəddəki təxribatlarla bəslənir. Axara istinadla xəbər verir ki, bu sözləri Ermənistanın Daşkəsən istiqamətindəki təxribatları və sərhədə yenidən qüvvə cəmləşdirməsi haqqında danışan Türkiyənin terror və təhlükəsizlik məsələləri üzrə eksperti Abdullah Ağar deyib. Ekspertin sözlərinə görə Paşinyan hökuməti təxribatlardan daxili və xarici siyasət üçün istifadə edir. Təxribatlara göz yuman Paris və Vaşinqton isə Azərbaycandan müəyyən güzəştlər əldə etmək istəyir. Bununla Azərbaycanı nəzarətdə saxlamaq və təsir altına almaq istəyirlər. Bu dünya qurdların dünyasıdır. Baxın, Ermənistanın müdafiə naziri Suren Papikyan Hindistana gedib, oradan 250 milyon dollarlıq silah alınıb. Bu pul hardandır? Alınan silahlar kimə qarşı istifadə olunacaq? Hazır ki, beynəlxalq münasibətlərin xüsusiyyəti belədir. Ona görə də o qədər də təəccüblənmirəm. Hesab edirəm ki, yekun sülh müqaviləsi imzalanana dək Ermənistan yenə təxribat törədəcək deyə Ağar bildirib. Dövlət Gömrük Komitəsinin İstintaq İdarəsinin müstəntiqi Nicat Qasımov külü miqdarda mənimsəməyə görə cinayət məsuliyyətinə cəlb olunub. Nicat Qasımov araşdırdığı cinayət işlərinin birində depozitə qoyulmuş vəsaitləri mənimsəməkdə ittiham olunur. Gürcüstan vətəndaşı Jaba Jivqaşvili ötən il Azərbaycana gələrkən üstündə olan 53 min dollar pulu gömrüyə şifahi və ya yazılı şəkildə bəyan etmədən gizli şəkildə keçirməyə görə həbs olunub. Cinayət məcəlləsinin 206 qaçaq malçılıq maddəsi ilə ittiham olunan Jivqaşvili Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 5 il müddətinə azadlıqdan məhrum edilib. Onunla bağlı cinayət işi üzrə araşdırmalar Dövlət Gömrük Komitəsinin İstintaq İdarəsində aparılıb. İstintaq gedişində Gürcüstan vətəndaşının üstündən tapıldığı iddia olunan 53 min dolların depozit hesabına qoyulub. Müstəntiq Nicat Qasımovun depozitə qoyulmalı olan həmin vəsaiti mənimsədiyi, öz ehtiyaclarına xərclədiyi iddia olunur. Aparılan araşdırmadan sonra Nicat Qasımov vəzifəsindən azad olunaraq barəsində cinayət işi başlanılıb. Ona qarşı Cinayət Məcəlləsinin 179.3.2-ci maddəsi ilə ittiham irəli sürülüb. İş üzrə Dövlət Gömrük Komitəsi və mənimsənilən pulun sahibi Jaba Jivqaşvili zərər çəkmiş qismində tanınıb. Bakı Ağır Cinayətlər Məhkəməsində araşdırılan iş üzrə ifadə verən Qasımov özünü təqsirli bildiyini, əməlindən peşman olduğunu deyib. Sabiq müstəntiq istintaq gedişində dəymiş ziyanı tam ödüyüb. İş üzrə keçirilən sonuncu iclasda hökm oxunub. Hakim Azad Məclovun sədirliyi etdiyi hakimlər heyəti dəymiş ziyanın ödənilməsini və yüngülləşdirici halları nəzərə alaraq Nicat Qasımova şərti cəza verib. Qeyd edək ki, ittiham olunan sabiq müstəntiq istintaq dövründə də azadlıqda olub. Onun barəsində heç yerə getməməyə dair iltizam qəti imkan tədbiri seçilib. Elm və Təhsil Nazirliyinin təşkilatçılığı ilə şagirdlərin nümunəvi məktəb daxili nizam-intizam qaydalar və valideyn məktəb münasibətlərinin tənzimlənməsi üzrə təlimatın ictimai müzakirəsi təşkil edilib. Tədbir zamanı sərgilənən slaytda bəzi orfoqrafik xətalara yol verilib. Belə ki, birinci cümlədə səviyyələrini sözü səviyyələtinə, həmin cümlədə tövsiyə sözü tövsiyyə, ikinci bənddə şagirdlərlə sözü şagirdlər, beşinci bənddə valideyn sözü valideyn, 6-cı bənddə saxlanılması sözü saxlanması və 7-ci bənddə psixoloqa sözü psixoloqa şəklində yazılıb. Qeyd edək ki, slayt Nazirliyin saytından yığışdırılsa da sosial şəbəkələrdə xeyli paylaşılıb və müzakirələrə səbəb olub. Xatırladaq ki, bir müddət əvvəl Elm və Təhsil Naziri Emin Əmrullayev bəzi müəllimlərin şaftalı, asfalt sözlərini düzgün yaza bilmədiyini deməsi sosial şəbəkələrdə müzakirələrə səbəb olmuşdu. Azərbaycan Xalq Cəbhəsi Partiyası tərəfindən miting təyin olunub və təşkilatçılar Bakı Şəhər İcra Hakimiyyətinə rəsmi müraciət ediblər. Bu barədə partiyanın sədri Əli Kərimli məlumat verib. Gələn həftənin birinci günü, oktyabrın 24-də saat 4 radələrində Bakı Şəhər İcra Hakimiyyətinin qarşısında növbəti aksiyamız keçiriləcək deyə o bildirib. Əli Kərimli qeyd edib ki, aksiya sərbəst toplaşma azadlığı tələbi ilə keçiriləcək.
Mingəçevir şəhər polis şöbəsinin dövlət yol polisi bölməsinin əməkdaşları tərəfindən hərəkətin təhlükəsizliyinin təmin edilməsi, baş verə biləcək yol nəqliyyat hadisələrinin qarşısının alınması məqsədi ilə şəhər ərazisində nəzarət yoxlama tədbirləri keçirilib. Əvvəlcə yolun müəyyən edilməyən hissəsindən keçərək özləri və digər hərəkət iştirakçılarının sağlamlığı üçün təhlükə yaradan piyadalar müəyyən olunub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə onlarla izah edici söhbət aparılıb və qaydalara riayət etmələrinin vacibliyi izah olunub. Daha sonra gecə saatlarına qədər davam edən yoxlamalar zamanı avtomobillərin texniki vəziyyətinə qanunsuz müdaxilə edərək, əlavə avadanlıq quraşdıran, qarşı hərəkət zolağına çıxan, sürücülük hüququ olmadan avtomobil idarə edən sürücülər aşkarlanıb. Onlar məsuliyyətdən yayınmaq üçün müxtəlif bəhanələr gətirməyə çalışsalar da, yol polisi qanunvericiliyin tələbləri barədə onlara ətraflı məlumat verib və barələrində inzibati protokol tərtib olunub. Həmçinin sürücü Kamil Əhmədov istifadəsində olan BMW markalı avtomobili üzərində dövlət nömrə nişanı olmadan idarə etdiyi üçün inspektor tərəfindən saxlanılıb. Sürücüyə bu kimi halın yol verməz olduğu izah edilsə də, o qanuni tələbə məhəl qoymayıb. Həmin şəxs polis şöbəsinə dəvət olunub və barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddələri ilə protokol tərtib edilərək baxılması üçün məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə Əhmədov 10 sutka inzibati qaydada həbs edilib. Şəhər ərazisində hərəkətin təhlükəsizliyinin təmin olunması, baş verə biləcək yol nəqliyyat hadisələrinin qarşısının alınması üçün profilaktik tədbirlər bundan sonra da davam etdiriləcək. Bir neçə gün əvvəl Avropa İttifaqının texniki qiymətləndirmə missiyasının üzvləri başqa sözlə Ermənistan-Azərbaycan sərhəddində müşahidə missiyası həyata keçirməli olan Avropa İttifaqının müşahidəçiləri Ermənistana gəliblər. Oktyabrın 17-sində onlar Müdafiə Naziri Suren Papikyanla görüşüb. Bugün onlar artıq sərhədə yollanıb və vəzifələrinə başlayırlar. Bu barədə Hraparak nəşri məlumat yayıb. Nəşr Vayotdzor və Sunik arasındakı yoldan Avropa İttifaqı müşahidəçilərinin səfirlik nömrə nişanlı yolsuzluq avtomobillərində sərhədə necə aparıldığını göstərən fotoşəkil dərc edib. 1-ci Qarabağ müharibəsində 777, 2-ci Qarabağ müharibəsində 217, 13 sentyabr hadisələri nəticəsində isə 29 erməni itkin düşüb. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan sosial şəbəkə hesabındakı paylaşımında yazıb. Ümid edirik ki, Azərbaycan həmvətənlərimizin taleyinin aydınlaşdırılmasında əməkdaşlıq edəcək deyə baş nazir bildirib. Ermənistan Hindistanla yeni müdafiə sazişləri bağlamaq imkanını nəzərdən keçirir. Bu barədə Hindistanın The Print internet qəzeti məlumat yayıb. Verilən informasiyaya əsasən Ermənistan Akash Zenit raket kompleksləri ilə yanaşı Hindistandan PUA və digər döyüş sursatları da almaq istəyir. Oktyabrın 18-də Gandhinagarda Defexpo 2022 çərçivəsində Ermənistanın müdafiə naziri Suren Papikyan və onun həmkarı Hindistanın müdafiə naziri Shri Rajnath Singh arasında keçirilən iki tərəfli görüşdə əsas diqqət müdafiə sahəsində əməkdaşlığın dərinləşdirilməsinə yönəldilib deyə məlumatda bildirilir. Görüşün Ermənistanın Hindistandan Pinaka reaktiv yayılım atəş sistemləri, tank əleyhinə konkurs raket sistemləri, 80 mm-lik minatan və digər silahların alınmasına dair hökumətlərarası saziş imzalandıqdan bir neçə həftə sonra keçirilməsi diqqət cəlb edir. Qəzetin yazdığına əsasən, Hindistan hökuməti Türkiyə və Pakistanın dəstəklədiyi Azərbaycana qarşı Ermənistanla müdafiə sahəsində əməkdaşlığa ciddi maraq göstərir. Bundan başqa, Ermənistan Hindistanda fəaliyyət göstərən Tata Advanced System Limited və Solar Industries özəl şirkətləri tərəfindən hazırlanmış kamikadze dronları da alacaq. Rusiyanın ilhaq etdiyi Ukraynanın Xerson vilayətinin 50-60 min sakini Dnepr çayının sol sahilinə köçürülür. Köçürülmə 6 gün ərzində başa çatacaq. Bölgədən köçürülənlərin Rusiya vətəndaşları olduğu bildirilir. Xatırladaq ki, Rusiya ilə Ukrayna arasında geniş miqyaslı müharibə 2022-ci il fevral ayının 24-də başlayıb. Sentyabrın 23 və 27-sində Ukraynanın Rusiya işğalı altında olan Donetsk, Lugansk, Xerson və Zaporojye vilayətlərində referendum keçirib. Vətəndaşlar Rusiyanın tərkibində
tərkibinə daxil olmağa razı olub olmadıqları barədə suala cavab veriblər. Elan olunan nəticələrə görə referendumda iştirak edənlərin böyük əksəriyyəti həmin vilayətlərin Rusiyaya birləşdirilməsini dəstəkləyib. Rəsmi Kiyev beynəlxalq təşkilatlar və dünyanın heç bir ölkəsi referendumların nəticəsini tanımayıb. Sentyabrın 30-da Rusiya prezidenti Vladimir Putin Zaporojye və Xerson vilayətlərinin suverenliyinin və müstəqilliyinin tanınması haqqında fərman imzalayıb. Rusiya Dövlət Duması və Federasiya Şurasının ratifikasiyasından sonra oktyabrın 5-də Vladimir Putin sazişləri təsdiqləyib. Qeyd edək ki, Ukrayna ordusu son günlər Xersonun azad olunması üçün əməliyyatları genişləndirib. 2022-ci ilin fevralından Ukraynanın tam miqyaslı işğalına bilavasitə rəhbərlik edən 5 rus generaldan 4-ü indi işdən çıxarılıb. Bununla belə onların dəyişdirilməsi indiyə də Rusiyanın hərbi əməliyyatlarını təkmilləşdirmək üçün az iş görüb. Bu barədə Britaniya Müdafiə Nazirliyi kəşfiyyat məlumatlarına istinadən bildirib. Komandirliyin davamlılığının olmaması ehtimal ki, Rusiyanın qərb ordusu üçün daha zərərlidir. Çünki Rusiya doktrinasına uyğun olaraq planların hazırlanması daha geniş bir qərargahın kollektiv işi kimi deyil. Əsasən, şəxsən komandirdən asılıdır, deyə Britaniya Müdafiə Nazirliyinin hesabatında deyilir. Həmçinin Britaniya kəşfiyyatı bildirir ki, Rusiya ordusunda yeni səfərbər olunmuş, ehtiyatda olan əskərləri təşkil etmək və onlara rəhbərlik etmək üçün kiçik zabit çatışmazlığı var. Aşağı səviyyəli rəhbərliyin zəif olması çox güman ki, Rusiya qüvvələrinin bir çox hissəsində onsuz da aşağı olan əhval-ruh, yəni və vahid birləşməni daha da sürətləndirir. Şahidlərin ifadələri göstərir ki, 2022-ci il oktyabrın 15-də bir həmkarı Belqorod yaxınlığında zabit milli azlıqlardan olan yeni çağırışçıları təhqir etdikdən sonra 11 rus əskərini güllələyib deyə məlumatda bildirilib. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.